Milli Məclisin deputatı Elman Nəsirov deyib ki, İlham Əliyevə nəsə olsa, mən özümü öldürərəm, yəni intihar eləyərəm, canım fəda olsun onun yolunda. İlham Əliyev sənin üçün ona görə önəmlidir ki, səni bugünləri deputat mandatı verərək otuzdurub Milli Məclisdə. Ancaq sənin ləyaqətin varsa, get bugünləri qazilərimizə yardım elə, şəhid ailələrinə yardım elə. Bugünləri Milli Məclisdə oturub onların haqqını yiyirsiniz. Bugünləri Milli Məclisdə Azərbaycan xalqının haqqını yiyirsiniz. Bugünləri Milli Məclisdə Azərbaycanın gələcək körpələrinin haqqını yiyirsiniz. Sən niyə görə özünü intihar eləmək istəyirsən? Çünki xalq qorxursan səndən bunun hesabatını sonra ona görə mi özünü öldürmək istəyirsən? İlham Əliyev xalqın qarşısında cavab verəcək. Necə ki, bütün diktatorlar xalqın qarşısında cavab veriblər və sənə də növbə çatacaq Nəsirov, buna əmin ol günən. Və sənin də bu günə kimi Azərbaycan xalqını barmağına doladığın üçün bunun hesabını xalqa mütləq verəcəksən, buna əmin ol günən. Bəyənin, paylaşın. Hüseyin TV-də qalın, bura çox maraqlıdır.